Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr edilmiş bir video klip hazırlanıb. Birləşmiş Krallıqda diasporla iş üzrə Dövlət Komitəsinin dəstəyi ilə fəaliyyət göstərən Qarabağ həftə sonu məktəbinin şagirdləri Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr edilmiş Mən fəxr edirəm ki, Azərbaycanlıyam adlı video klip hazırlayıblar. İstəyərdim ki, məhz bu möhtəşəm işi birlikdə izləyək, daha sonra xəbər toruna qaldığımız yerdən davam edəcəyik. Yad edəyik. Balaca olsam da ben, seni tanıyorum ben. Benim kavgımın fəhri, fəhri döyünün gəlbi. Ümumili lider Heydər Əliyevin 100 illiyi ilə bağlı, təbii ki, həm ölkə xaricində, həm də ölkənin müxtəlif yerlərində silsilə tədbirlər təşkil edildi, maraqlı roliklər hazırlandı, flashmoblar təşkil edildi. Bu istiqamətdə də sosial şəbəkələrdə mütəmadi paylaşılan görüntülər gündəm oldu və biz də bu istiqamətdə çalışdıq ki, bu xəbərləri sizə təqdim edək. Elə indi hazırda təqdim etdiyimiz məhz Birləşmiş Krallıqda diasporla iş üzrə Dövlət Komitəsinin dəstəyi ilə ərsəyə gələn video rolikdə məhz bu istiqamətdə paylaşılan videolardan idi. Torontoda ilk dəfə arşın malalar dim oldu bəzi tamaşaçılar. Kanadanın Toronto şəhərində məhz sənət mərkəzindəki Grindin teatrında Azərbaycanın peşəkar musiqi heyətinin və milli operasının banisi dahibəstəkar Üzeyir Hacıbəyovun məşhur Arşın Malalan operettası ilk dəfə təqdim olunub. Diasporla iş üzrə Dövlət Komitəsinin dəstəyi və Təbriz Azərbaycan musiqi və rəqs ansamblının təşkilatçılığı ilə müasir üslubda ərsəyə gələn tamaşanın premyerasında Azərbaycan icmasını və müxtəlif millətləri təmsil edən 300-dən çox izləyici iştirak edib. Təbriz ansamblının milli və rəngarəng geyimli solistlərinin, rəqqaslarının, eləcə də musiqiçilərinin nümayiş etdirdikləri peşəkar performans, vokalçıların əsrarəngi səsləri tamaşaçıları əməlli başlı valeh edib. Onlar artistlərin hər ifasını gür alqışlarla qarşılayıblar. Xatırladaq, 20 ilə yaxındır Toronto şəhərində fəaliyyət göstərən çoxlu sayda beynəlxalq musiqi festivallarının iştirakçısı və icraçısı olan Təbriz ansamblı Kanadada Azərbaycanın milli mədəniyyətini və incəsənətini böyük uğurla təbliğ edir. Ansambl hazırda Türk dövlətlərinin musiqi və rəqs festivalını təşkil etməyi planlaşdırır. Onlara bu fəaliyyətində uğurlar arzu edirik və əlbəttə ki, kütləvi informasiya vasitələrinin, saytların, məhz sosial medianın elə borcudur ki, məhz bu xəbərləri mütəmadi olaraq işıqlandırsın.